Azərbaycan həqiqətlərinin dünyada yayılması istiqamətində Heydər Əliyev Fondu çox mühüm və tarixi işlər görür. Heydər Əliyev Fondunun dəstəyi ilə Quba Soyqırım Memorial Kompleksinin yaradılması fondun bu məsələyə həssas yanaşdığını bir daha nümayiş etdirir. 18 sentyabr 2013-cü ildə Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin Qubaya səfəri zamanı istifadəyə verilən Quba Soyqırım Memorial Kompleksi artıq Qubalıların və Qubaya gələn qonaqların ən çox ziyarət etdiyi məkana çevrilir. Bugün istənilən qonaq qədim Quba ilə tanışlığa məhz Quba Soyqırım Memorial Kompleksindən başlayır, ermənilərin Azərbaycan xalqına qarşı törətdikləri soyqırımın əyanı şahidi olurlar. Quba Soyqırım Memorial Kompleksi gələcək nəsillərə erməni vəhşiliklərini tam çılpaqlığı ilə nümayiş olunması, onlara düşmənə qarşı birgə mübarizə aparmaq ənillərini aşılamaqla yanaşı, vətənpərvərlik hissini gücləndirir, vətənə olan məhəbbətini alovlandırır. Kompleksin tərtibatı qeyri-adiliyi ilə seçilir. Buradakı abidə üç hissədən sivri uclu bıçaqları xatırladan iki konstruksiya, eləcə də ortada xatirə daşı yerləşən əsas saldan ibarətdir. Abidənin iti ucuları ürəkləri parçalayan şiddətli ağrılara təcəssüm etdirir. İti ucuların yerin altından çıxması isə həqiqətin gizlətməyi mümkün olmadığını göstərir. Memarlar soyqırımı qurbanlarının xatirəsinə ehtiram əlaməti olaraq matəm sükutunu təcəssüm etdirməyə çalışmışlar. Soyqırım qurbanlarının xatirəsinə matəm sükutunu təcəssüm etdirmək məqsədi ilə layihədə hər hansı bəzəkdən istifadə olunmamışdır. Kompleksin girəcəyində 20-ci əsrin əvvəllərində Quba şəhərinin müxtəlif ərazilərinin görüntüləri, o zaman burada aparılan tikinti quruculuq işləri, əhalinin həyat tərzi haqqında fotolar öz əksini tapır. Bu da gələn qonaqlara ilk növbədə Qubanın tarixi haqqında dolğun informasiya verir. İçəri daxil olduqda isə buradakı xüsusi bölmədə Azərbaycan Xalq Cümhuriyyətinin yaranma tarixi, bununla bağlı maraqlı fotolar və digər bölmələr ilə tanışlıq başlanılır. Kompleksdə quraşdırılmış sensor ekranlı monitordakı xüsusi xəritədə ermənilərin ötən əsrdə xalqımıza qarşı Respublikamızın müxtəlif bölgələrində həyata keçirdikləri soyqırımları barədə bir neçə dildə məlumat əldə etmək imkanı verir. Burada ümumilli lider Heydər Əliyevin Azərbaycanlılara qarşı həyata keçirilən soyqırım siyasətinin ifşa olunaraq dünya ictimaiyyətinə çatdırılması istiqamətində gördüyü işlər, bunun üçün imzaladığı sərəncamların nümayiş etdirildiyi güşə də yaradılmışdır. Həmçinin Quba, Cavad, Göyçay, Şamaxı və Bakı qəzaları barədə məlumatların və bu qəzalarda ermənilərin törətdikləri vəhşiliklər haqqında geniş məlumatlar vardır. Bu görüşələrə həm də qəzaların əhalisi, müdafiəçiləri, müsəlman qırğınları üzrə Fövqəladə Təhqiqat Komissiyasının məlumatları, sənədləri, Paris Sülh Konferansında Azərbaycan nümayəndə heyətinin sənədləri sərgilənilir. Kompleksdə kütləvi məzarlığın fotoları, məzarlıq ərazisində tapılan soyuq silah və digər əşyalar da vardır. Burada həmçinin Azərbaycan, İran, Böyük Britaniya və digər ölkələrin ictimai-siyasi, dövlət və hərbi xadimlərinin ermənilərin azərbaycanlılara qarşı həyata keçirdikləri soyqırım barədə fikirləri yer almışdır. Sonda Qafqaz İslam Ordusunun və Azərbaycan hərbiçilərinin fotolarının sərgiləndiyi güşə də xüsusi maraq doğurur. Qeyd edək ki, Quba soyqırım məzarlığı 2007-ci ilin aprelin 1-də ərazidə torpaq işləri görülərkən aşkar edilmişdir. 2009-cu ildə Nazirlər Kabinetinin sərəncamı ilə Quba rayonunda kütləvi qətl qurbanlarının xatirəsinin əbədiləşdirilməsinə dair tədbirlər planı təsdiq edilmiş, aşkar olunmuş kütləvi məzarlığın yerləşdiyi ərazidə monumental xatirə kompleksinin ucaldılması və abadlıq işlərinin aparılması qərarı alınmışdır. 2007-ci ilin iyulundan etibarən Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunda əməkdaşları tərəfindən kütləvi məzarlıqda geniş tədqiqat işləri başlanılmış, 2008-ci ilin sentyabrında isə tədqiqat işləri başa çatdırılmış. Tədqiqat nəticəsində məzarlığın 1918-ci ildə ermənilərin yerli dinc əhaliyə qarşı törətdiyi soyqırımı ilə bağlı olduğu müəyyən edilmişdir. 2009-cu ilin dekabrın 30-da Prezident İlham Əliyevin sərəncamı ilə Quba şəhərində soyqırım memorial kompleksinin yaradılmasına başlanılmışdır.